Təşəkkür edirəm, hörmətli cənab sədr, hörmətli millət vəkilləri. Hamımızın gözü önündə aprel ayının 24-də dünyanın diqqəti iki paytaxta yönəlmişdir, iki ölkəyə yönəlmişdir. Bir Türkiyə, bir də Ermənistana. Türkiyədə zəfərə söykənən sülhə çağırış, dostluğa, qardaşlığa çağırış, dünyaya barış mesajları olan möhtəşəm bir tədbir və bu tədbirdə dünyanın bir çox aparıcı dövlətlərinin, o cümlədən Azərbaycanın prezidenti, hörmətli cənab, möhtərəm cənab prezidentimizin iştirakı ilə bir tədbirin keçirilməsi, bu əlbəttə hər birimizdə bir qürur hissi doğurdu. Dünyada sülhü, əmin-amanlığı, barışı istəyən hər bir insan tərəfindən bu tədbir, bu möhtəşəm mərasim dəstəkləndi, müdafiə olundu. Başqa bir ölkədə isə riyakarlıq, göz yaşları, eyni zamanda tarix həqiqətləri özündə əks etdirməyən, böhtan dolu, 100 ildən bəri ayaq tutub yerimiyən erməni təbliğatı, erməni böhtanı. Buradan düşünürəm ki, bizim bir Azərbaycanlı ora çıxardığımız ən mühüm nəticə ondan ibarət oldu ki, deməli, bugün Ermənistanın yanında olan Minsk qrupunun həmsədrləri olan Rusiya və Fransa artıq işğal olmuş Azərbaycan torpaqlarının azad edilməsində maraqlı olmadıqlarını nümayiş etdirdilər. Hansı bir halda işğalçı Ermənistanla bərabər olaraq sülhə və işğal olmuş torpaqların azad edilməsinə yönəlmiş olan bir missiyanı yerinə yetirmək olar? Əlbəttə, heç cürə. Burada eyni zamanda çıxarılan həqiqət bir dönən ibarət oldu ki, həmin ölkələr, Fransa və Rusiya, Qafqazda sülhün, barışın tərəfdarı deyirlər. Onlar Ermənistanın yanında olmaqla əslində onun işğalçılıq siyasətini müdafiə etmiş oldular. Bir həqiqət də bizim üçün aydın oldu. Biz bundan sonra da Türkiyə ilə Azərbaycan bütün imkanlarını, bütün potensialını səfərbərliyə alaraq, bundan sonra da həm işğal olmuş Azərbaycan torpaqlarının azad olunmasında, həm də soyqırıma qarşı mübarizədə bircə olmalıyıq və bu bircə olmaqda mən həm Azərbaycan dövlətinə, həm öz xalqımıza, həm də qardaş Türk dövlətinə və Türk xalqına uğurlar arzu edirəm. Sağ olun.